Gəncə Dövlət Filarmoniyasının səhnəsində Leyli və Məcnun operası nümayiş olunub. Azərbaycan Dövlət Akademik Opera və Balet Teatr aktyorlarının təqdim etdiyi səhnə əsəri böyük anşlaqla qarşılanıb. Gəncə Dövlət Filarmoniyasının önündə qələbəlik müşahidə olunur. Burada Azərbaycanın və bütövlükdə Müsəlman Şərqinin ilk operası olan Leyli və Məcnun nümayiş olunacaq. Çox gözləmirik. Hər kəs yerini alır, pərdə qalxır və tamaşa başlayır. Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı səhnəyə 9 solist, 30 xor ifaçısı, balet artistləri və orkestr üzvləri də daxil olmaqla ümumilikdə 80 nəfərlik heyətlə çıxıb. Opera tamaşada baş rolları xalq artisti Mənsum İbrahimov və xanəndə Arzu Əliyeva ifa ediblər. Mənsum İbrahimov 140-cı dəfə Məcnun kimi tamaşaçılarla görüşüb. Filarmoniyanın səhnəsində bax, bu əsəri, bu obrazı ifa etmək mənim üçün çox qürur vericidir. Ona görə ki, bu çox tələbkar gəncə tamaşaçılar qarşısında çıxış eləmək əlbəttə ki, çox məsuliyyətdir. Çünki gəncə tamaşaçılar hər zaman çox diqqətli və sənət sevər və sənətkara həmişə diqqət yetirən insanlardır. Mən hər zaman səhnəyə çıxanda bunu hər dəfə demişəm. Burada da qeyd etmək istəyirəm ki, arzu kimi yox, Leyli kimi səhnəyə çıxıram. Yəni, özümü sırf Leyli hesab edirəm və çalışıram ki, Leylinin də olduğu kimi nəcibliyi ilə, ürkəkliyi ilə, nə bilim, sevgisi ilə, həyat sevərliyi, hər şeyə olan məhəbbəti, həyata olan məhəbbəti, məhəbbət olan məhəbbətini əks etdirə bilim. Bəstəkar Üzeyir Hacıbəyov Leyli və Məcnun operasını 1907-ci ildə qələmə alıb. Məhəmməd Füzulinin eyni adlı poemasının motivləri əsasında yazılan opera ilk dəfə 1908-ci ildə səhnələşdirilib. 110 yaşlı əsər Muğam operası olaraq dünya mədəniyyət tarixinin də ilklərindəndir. 110 ildir səhnədədir. Bu yaxınlarda biz Opera Balet Teatrında Bakıda bunun 110 illiyini qeyd elədik. Və əlbəttə Leyli və Məcnun tamaşası tək Bakıda yox, dünyanın bir neçə ölkəsində oldu. Biz bu yaxınlarda onu Qətərdə, Ərəbistanda göstərdik, Türkiyədə göstərmişik, başqa ölkələrdə göstərmişik və hər yerdə də böyük sevgi ilə qarşılanıb, məhəbbətlə qarşılanıb. Çünki əsər doğrudan da möhtəşəm bir əsərdir. Üzeyir Hacıbəyovun Leyli və Məcnun operasını ilk dəfə 2005-ci ildə Bakıda izləmişəm. İndi 13 ildən sonra burada yenidən baxmaq qismət oldu. Çox zövq aldım. Həm rejissor işi, həm də solistlərin ifalarını çox bəyəndim. Leyli və Məcnun operası haqqında çox eşitmişdim. Çox arzu edirdim ki, bu operaya baxım. Əsasən də Gəncə şəhərində çox istərdim ki, buna baxım və baxdım. Çox böyük zövq aldım. Bəli, Leyli və Məcnun operası bir əsrdən çoxdur ki, səhnələşdirilir. Lakin onun bəxş etdiyi mədəni və mənəvi zövq azalmır. Bunu opera tamaşanın yekununda səslənən alqışlar bir daha təsdiqlədi. Gülnar Fazilqızı, Seymur Əlizadə, Gəncə.